Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Misirin El Hava Media şəhəri yaxınlığındakı kəndlərdən birində polis 11 yaşlı gəlin və 12 yaşlı bəyin valideynlərini həbs edib. İqaz Milli Aza istinadən xəbər verir ki, onlar az yaşlıların nişan mərasimini keçirməkdə ittiham olunublar. Gəlin və bəyin valideynləri qızıl aldıqları bir zərgərlik mağazasının şəkillərinin Facebookda yerləşdirilməsindən qısa mərasimin qarşısı alınıb. Görüntülər sosial mediada yayılıb və polisin diqqətini çəkib. Hüquq mühafizə orqanları uşaqların valideynlərini tapıb, nişanlanmadan bir saat əvvəl onları həbs edib və araşdırmalara başlayıb. Qanuna görə, Misirdə evlənmək yalnız 18 yaşından sonra mümkündür.